Gəzəyə düşən Mehriban Zəkinin son vəziyyəti açıqlandı. Xəbərə keçməzdən əvvəl kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Avtomobil qəzası keçirən xalq artisti Mehriban Zəkinin səhhətindən xəbər var. Milli Az istinadən xəbər verir ki, sənətçinin vəziyyəti günbəgün gün daha da yaxşılaşır. Bu barədə əməkdar artist diları Əliyevanın qardaşı aktyor Vüsal Mütuzəliyev deyib. AMTV xəbəri açıqlamasında xalq artistinin səhhəti ilə mütəmaaddi maraqlandıqlarını bildirib. Mehriban xanımla hər gün danışırıq, yanına gedirik. Şükür vəziyyəti yavaş-yavaş yaxşılaşır. Hələ ki xəstəxanada müalicə alır. Tam sağalan kimi orada qalacaq. Dilarə ilə də danışırlar. Bir-birlərinə dəstək olurlar. Mehriban xanım güclü qadındır. İnanıram ki, o da özünə mənəvi cəhətdən toxtaqlıq verəcək. Təbii ki, əsas sağlamlıqdır. Ota düzəriləcək. Xatırladaq ki, martın 22-də Abşeron rayonu ərazisində Oqtay Əliyevin idarə etdiyi Lexus markalı avtomobil yolun hərəkət hissəsindən çıxaraq aşdı. Hadisə nəticəsində avtomobili sürən Oqtay Əliyev vəfat edib, xalq artisti Mehriban Səki isə yaralanıb. O Əliyevin həyat yoldaşı əməkdar artist Dilara Əliyeva isə yüngül xəsarət